Kalksan hazırdı. 28 il gittik buradan geçmişim o kadar. Bir mükemmel. 28 ilden sonra bura Alçoşan suyudu. Alçoşan çayı demişik. Ama bugün bu çay ile bir vəziyyətdə girir. Yani iki bulağın suyu olar da belə deyirəm. Bugünkü günü Allah'a kurban olun. Buna da şükür eləmək lazımdır. Vətən şirindir da. Yenə bizi çəkdi. Bəli, vətən şirindir. Vətən... Bu sudan dizimi yerə qoyacağım. Bu sudan nə var içəcəm Allah? Halal xoşun olsun. Sənin haqqındır. Sənin haqqındır. Oh. İndi biraz rahat oldum qardaş. Sağ ol. Yok yok abi. Yok.